Hamıya salam, bugün bizə kim baxırsa və izləyirsə hamınıza xoş gün, gözəl əhvalı, ruhuya arzulayıram bu payız günündə. Bu günləri səhər yemək üçün hazırladığım almalı aladikləri sizlərlə bölüşürəm. Mən bu aladikləri necə hazırlayıram və necə edirəm və sizlər də necə hazırlayırsınızsa mənə belə yazmağı unutmayın. Payızdır, alma daha da boldur, çoxdur. Bu günləri çox da böyük ölçüdə olmayan belə bir şirin almalardan istifadə edirəm. 2 ədəd alma, yumurta, qatıq, hər evdə var qatıq bilirəm, yemək sodası və s. keçək hazırlanmasına mikserdən istifadə etmirəm, çünki tez və rahat başa gəlir. Yumurtanı azca qarışdırıram. Alma şirin olduğu üçün 2 xoriyə qaşığı şəkər tozu əlavə edirəm. Həm alma şirindir, həm də ki, yerkən süfrəyə verərkən daha doğrusu mən onun üzərinə mürəbbə varsa mürəbbə əlavə edirəm. Cem, bal, qaymaq, hər öz ağız təminə uyğun əlavələr edirəm və süfrəyə verirəm. Ona görə şəkər tozu çox az istifadə edirəm. Çox da qarışdırmıram, biraz qarışdırıram. Almaların qabıqlarını soyuram, təmizləyirəm daha doğrusu. Artıq təmizlədim, sürtkəcim bu gözündən istifadə edirəm. Orta bir gözündən, çox da burada yox. Rəndələyirəm, sürtkəcdən keçirirəm. Hazır. İçərisini əlavə edirəm. Tez qarışdırıram ki, adətən kartof, alma rəndələyəndə və soyanda tez rəngini dəyişmiş olur, azca qaralmış olur. Ona görə yumurta ilə tez qarışdırıram. Bir kənara qoyuram. Azca duz əlavə edirəm. Duz yadımdan çıxmışdı. Bu qədər. Yaxına gətirəm, içərisinə duz səpirəm. Yarım stəkan qatıqdan istifadə edirəm. Bu qədər çox az. Yemək sodası əlavə edirəm qatığın içərisinə və yaxınca qarışdırıram. Əgər yemək sodası yoxdursa, köpürdücü və yaxud da ki, qabartma tozu deyirik, azca. Yəni ki, tam paçkanı dökmürəm, biraz ucunda, qaşın ucunda üzr istəyirəm, içərisinə əlavə edirəm. Əvvəlcə 5 xoriyə qaşığı un əlavə edirəm. Əgər az olarsa, 1 və yaxud da ki, 2 qaşıq sonradan əlavə edirəm. 1, 2, 3, 4, 5, qarışdırım dediyim kimi. Xoriyə qaşığı da əlavə edim. Demək ki, oldu 7 xoriyə qaşığı. Orta temperaturda bişirirəm. Tavaya günə baxan yağı əlavə edirəm. Hazırladıqlarımı istədiyim ölçüdə, yəni böyüklük, kiçiklik, kim necə xoşlayırsa yağın içərisinə əlavə edib hər iki yüzünü yağda qızardıram. Bugün də hazırladığım bu qədər bildiklərimi sizinlə paylaşdım. Siz də daha nələr bilirsiniz və yaxud da ki, daha nələr görmək istərdiniz mənə yazmağı belə unutmayın. Sağollaşmıram, yenə də hələlik deyirəm.